İnfoya baxırsınız. Azərbaycan qonaqpərvər olmaqla yanaşı, həm də milli mətbəx ilə tanınır. Növbəti sujetdə ayrı-ayrı rayonlarda üstünlük verilən yeməklərdən bəhs olunur. İndiyə qədər kulinariya müsabiqələrində iştirak etməyən aşbaz Fikrət Kərimov milli mətbəximizdən olan hər bir yeməyi bişirməyi bacarır. Bölgə mətbəxindən danışan aşbaz növbə-növ plovlar, dolmalar, dovğa, toyuq çığırtması, o cümlədən xəmir xörəklərini mükəmməl səviyyədə bişirdiyini deyir. Mərkəzi Aran deməli, bölgəsinə xas olan yeməklər dolmadı, ondan sonra doyuqadı, ondan sonra toyuq çığırtmasıdır. Biraz kür bölgəsinə yaxın olduğumuza görə balıq yeməkləridir. Belə də köhnə yeməklərdən desək, döşəməli plovdur. Sonra gedirsən, məsələn, Bakı zonasında elə bir yana ki, düşbərədir, ondan sonra qutaplardır, ondan sonra onların özün fincan plovları var keçmişdən qalma. Fikrət Kərimovun sözlərinə görə, hər bir bölgənin də özünə məxsus mətbəxi var. Şamaxı zonasında heyvandarlıq orada yüksək səviyyədədir. Onunla əlaqədar orada əsasən üstünlük verilir qoyun ətinin yeməklərinə. Sulu bozbaş, qoyun ətindən bozbaşdır. Məsələn, sulu elə bir kalafır kimi deyirlər. Yenə onların da özünün. Gəlirsən Göyçay, Ağdaş, məsəl üçün Qəbələ zonasına. Oranın toyuq çığırtması yumurta ilə, bir də təzə və yaxud kişnişlə və yaxud nanə ilə bir yerdə görsən yumurtanı qarışdırırlar. Çox da sulu olmuyor. Məsələn, yumurtalı toyuq çığırtması ilə. Oradan keçirik, elə Yevlax zonası, Mingəçevirdir, Yevlax zonasıdır. Bura ayət Mingəçevirdə məsəl üçün Samıx rayonu vaxtı ilə olubdur. Burada xəmir xörəklərinə sülfüllüdür, ondan sonra yenə də düşbərədir, qaşıq xəngəlidir. Bundan başqa, mərasimlərdə bişirilən yeməklər də var ki, onlar da milli mətbəximizin dadlı təamları hesab edilir. İndi toylarda da, məclislərdə də özü görsün ki, məsəl üçün, tək həmişə xeyir iş olsun. Bozbaş dədə-baba keçmişdən qalma yeməkdir, bozbaşa üstünlük verilir, doyuqadır, ondan sonra aşqaralı aşdır. Yəni, Gəncə zonasında Gəncənin özünün Gəncə çığırtmasıdır. Olanın xəngəli çox gözəl olur. Ərvanə Paşayeva, Ramin Ələsgərov, Yevlax.